Qızılacılı kəndi Gürcüstandakı ən köhnə kəndlərdən biridir. Həmçinin bu kənd 9000-ə yaxın əhalisinə görə Marneuli'dəki ən böyük kənd sayılır. Kənddə iki məktəb fəaliyyət göstərir. Məktəblərdən biri 960, digəri isə 280 nəfərlikdir. Ancaq 960 nəfərlik məktəbdə 450, digərində isə 200 şagird təhsil alır. Bu səbəblə 280 nəfərlik məktəbin bağlanması nəzərdə tutulur. Kəndin fəxirlərindən biri isə görkəmli Azərbaycan yazıçısı Nəriman Nərimanovun bir zamanlar burada dərs deməsidir. Məhz bu səbəbdən kənddə fəaliyyət göstərən məktəblərdən biri bir zamanlar Nəriman Nərimanovun adını daşıyırdı. Ancaq Gürcüstanda heç bir orta təhsil müəssisəsi ad daşımadığı üçün təhsil ocağının adı dəyişdirilərək bir sayılı ümumi məktəbə çevrilib. Daha öncə kəndin küçələri Gürcü adları idisə, indi dəyişdirilərək Azərbaycan adları ilə əvəz olunub. Kəndin tibb ocağı da var. Bir ambulatoriya var, rayon mərkəzinə yaxın yaşadığımıza görə, yəni rayonlar arası xəstəxana var. Qızılacılı daha doğrusu fəaliyyət göstərirdi, indi bir də təzə açıldı. Ona qədər kənddə ambulatoriya yox idi. Yəni yaxın zamanlarda kənddə ambulatoriya açıldı və ambulatoriya fəaliyyət göstərir. Həmçinin idmanla məşğul olmaq üçün şəraitdə mövcuddur. Biz idman zalındayıq və gördüyünüz kimi burada gənclərlə yanaşı, həmçinin böyüklər də müxtəlif növ idmanlarla məşğul ola bilirlər. Əsasən güləşlə məşğul olan kəndin cavanları bir çox nailiyyətə də imza atıblar. İdmançıların hesabında Gürcüstanın daxili yarışlarında əldə etdiyi qələbələr də var. Gözəl nailiyyətlərimiz olub, bizim Çingiz Qaxacov olub, güləşənimiz olubdur. 3 qat Azərbaycan çempionu oldu. Oradan Tafin Abdullayev oldu. Müşfiq İsayev də 3-cü yerə mükafat qazandı. Bugünkü gündə Gürcüstanda da pis deyil, gözəl nailiyyətlərimiz var. Gürcüstan çempionumuz var. Bugünkü gün gələcək körpələrimiz eləyirlər, yetişirlər. Türkiyədə Kuş adasında çıxmışam. Üçə. Gürcüstanda çempion olmuşam bir nömrəyə. 46. Avqustun 18-i Bakıda dünya birinciliyi olacaq. Orada 46 çəkidə güləşəcəm. Sərbəst güləşəcəm 46 çəkidə. Əlbəttə, kənd sakinlərinin üzləşdiyi problemlər də az deyil. Onlar arasında ən vacibi isə həm yerlilərimizin üzləşdiyi iş problemidir. İş yoxdur. Boşluq, ailə dolanmaq vəziyyətimiz çox çətin olur. Narazılığımız oldu ki, bu xalqa burada iş yoxdur. İşimiz yoxdur. İndi dəyib mən pensionerim, daha mənim daha o vaxtım böyük ki, demişdiyəm. Bu cavanlarımız nə var? Cavanlarımıza iş yoxdur. Qızılacılıda nə muzey, nə də hər hansı bir mədəniyyət ocağı yoxdur. Heç bir nə muzeyimiz var, nə teatrımız var. Yəni, kənddən gedir söhbət yoxdur. Bir, haradasa 10 il əvvəl mən saz dərnəyi yaratmışdım. Əvvəllər müavin işləyirdim, sədrim müavin işləyirdim. Saz dərnəyi yaratmışdıq, 18 nəfər uşaq yığdım. Nəhayət, axırda özüm də xeyli xərc çəkdim. Axırda 2 nəfər yalnız və yalnız saza sahib ola bildi. Yəni, əvvəllər bizim kənddə saz deyilən şey olmuyor. Lakin kəndin özünə məxsus mətbuat orqanı var. Kənddə Azərbaycan dilində Qeyrət adlı qəzet çap edilir və Marneuli rayonunda da satılır. İnsanların daha çox maldarlıq, əkincilik və xırda bizneslə məşğul olduğu kənddə gənclər və yaşlı nəsil istirahət etmək üçün rayondakı parklara üst tutur. Belə parklardan biri də Marneuldə yerləşən Heydər Əliyev parkıdır. Bu park həm yerlilərimizin ən çox istirahət etdiyi yerlərdən biridir. Ömür boyu burada yaşamış. 67 yaşım var, burada yaşamış. Çox dəyişdikdir. Dostluq gələ deyirəm ki, suyumuz, qazımız, ondan sonra şığımız, hər şeyimiz var. Onu da qeyd edək ki, Gürcüstanda bu cür Azərbaycan kəndləri çoxdur. Bu kəndlərin bugünkü inkişafı isə sevinç doğurmaya bilməz. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Ramin Mustafayev, Kanal S xəbər.